Salam, hər birinizi xoş gördük. Efirdə mən Ülker Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Zəhərlənmə şübhəsi olan işçiləri tarlaya kim çıxarıb? Son həftə ərzində Azərbaycanın bir neçə rayonunda pambıq tarlalarında işçilərin zəhərlənmə şübhəsi ilə xəstəxanalara yerləşdirilməsi faktı qeydə alınıb. Belə hadisələr Tərtər, Saatlı, İmişli və Yevlax rayonlarında baş verib, ümumilikdə yüzlərlə işçi zəhərlənmə şübhəsi ilə xəstəxanalara yerləşdirilib. İmişli rayonunda jurnalistlərə müsahibə verən Kənd Təsərrüfatı naziri İnam Kərimov bildirmişdi ki, hadisələr özəl şirkətlərə aid iş sahələrində baş verib. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə, İmişli, Tərtər və Saatlı rayonlarındakı pambıq tarlalarında baş vermiş hadisələrlə bağlı araşdırmalar aparılır. Hər üç hadisə barədə prokurorluqda cinayət işi başlanıb deyə bildirilir. Ermənistanın baş naziri Nikol Paşinyan növbədən kənar seçki düyməsinə basdı. Ermənistanın baş naziri Nikol Paşinyan seçki islahatları komissiyası yaradıb. Baş nazirin 20 iyun əmri ilə yaradılmış komissiya seçki məcəlləsinə dəyişikliklər konsepsiyası hazırlayıb ictimai müzakirəyə təqdim etməlidir. Baş nazirin birinci müavininin rəhbərlik etdiyi komissiyaya ədliyyə naziri, polis rəisinin müavini, Mərkəzi Seçki Komissiyasının sədri, ictimai təşkilatların nümayəndələri, seçki hüququ üzrə ekspertlər daxildir. Nikol Paşinyan bu il mayın 8-dən baş nazir postunu tutur. O hakimiyyətə xalq hərəkatı dalğasında gəlib. Baş nazir postuna oturandan sonra Nikol Paşinyan dəfələrlə bəyan edib ki, Ermənistanda növbədən kənar parlament seçkilərinə ehtiyac var. Ancaq bunun üçün əvvəlcə seçki qanunvericiliyi dəyişdirilməlidir. Deputatdan xalqın xeyrinə açıqlama, ictimai nəqliyyatda giriş haqlarının yarı yendirilməsini təklif etdi. Deputat Fazil Mustafa ictimai nəqliyyatda havaların istiləşməsi ilə əlaqədar yaranan problemlə bağlı maraqlı təkliflə çıxış edib. Onun sözlərinə görə, avtobuslarda bir neçə sadə sərinkeş yerləşdirib çalışdırmaqla məsələni həll etmək olar. İctimai nəqliyyatın yer üzündə alternativsiz növü sayılan avtobuslara nəzər salıram. İçəridə oturan qadınlar əllərində yelpiklərlə, kişilər də yelpik götürmək ayıb saydığından cib dəsmalları ilə özlərini sərinlədirlər. Hiss olunur ki, hamıdan tər dabanlarından axır. Bəhanə edilir ki, avtobusların qapıları tez-tez açıldığından soyuducuların işlədilməsi mümkün olmur. 21-ci əsrdir. Bəsit bir nəqliyyatda vətəndaşın rahat daşınma problemini çözmək mümkün olmuyub. Avtobuslarda bir neçə sadə sərinkeş yerləşdirib çalışdırmaq da mümkün deyil. Əgər sərinkeş də quraşdırılmırsa, o zaman istiyə görə çəkilən əzabın müqabilində birdəfəlik ödənişlərdə 50% aşağı salmaq olmazmı? Necə deyərlər, axıdılan tərin əvəzinə qiymət endirimi kampaniyası deyə Fazil Mustafa bildirib. Şəmkirin icra başçısı Alim Paşa Məmmədovun öz vəzifəsini qorumaq üçün keçmiş vergilər nazirini satmağa hazır olduğu bildirilib. Sabiq vergilər naziri Fazil Məmmədov tənha qalıb. Bir neçə ay əvvələ qədər əmrinə müntəzir olan, onun sayəsində yüksək mənsəb sahibinə çevrilmiş bir çox məmur artıq sabiq nazirlə məsafə saxlamağa başlayıb. Belə məmurlardan biri də Şəmkirin icra başçısı Alim Paşa Məmmədovdur. Vaxtı ilə vəzifə verdiyi əksər adamlar kimi, Alim Paşa Məmmədov da sabiq nazirdən qaçır. Bu ilin aprelində Gəncə Beynəlxalq Klinikasına yerləşdirilən sabiq vergilər naziri Fazil Məmmədov bugün də orada müalicəsini davam etdirir. Alim Paşa Məmmədov Gəncə ilə Şəmkir arasındakı 15-20 dəqiqəlik yolu qət edib, Fazil Məmmədovu yoxlamaq əziyyətinə qatlaşmaq belə istəmir. Onun kreslosunu qorumaq üçün belə bir addım atdığını bildirir. Alim Paşa Məmmədov haqqında özəl mənbələrdən daxil olan məlumata görə, Alim Paşa Məmmədov bəlli dairələrə Fazil Məmmədova qarşı ifadə verməyə, necə deyərlər, onu satmağa hazır olduğunu deyib, bir şərtlə ki, ona toxunulmasın. Yaxın günlərdə Şəmkirin icra başçısının bu təklifinin nə qədər keçərli olub-olmadığı bilinəcək. Bakı Şəhər Baş Yol Polis İdarəsi deputatların iddiaları ilə razılaşmadı. İndiyə qədər yol polisinin deputatı saxlayıb inzibati məsuliyyətə cəlb etməsi ilə bağlı məlumat daxil olmayıb. Bu sözləri açıqlamasında Baş Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Rüfət Quliyev deyib. O bildirib ki, belə hal olduqda Baş Dövlət Yol Polisinə rəsmi məlumat verilməlidir. Əgər belə bir hal varsa, yol polisi deputat saxlayıb inzibati məsuliyyətə cəlb edirsə, bununla bağlı bizə müraciət etsinlər. Biz faktı araşdıraq və məsələyə hüquqi qiymət verək. Rüfət Quliyev deyib ki, yol polisi kimlərin toxunulmazlığının olması ilə bağlı məlumatlıdır. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.